Bir insanlar öz yaşadıkları ölkələrinə, oradakı institutlara, qurumlara bağlılığı mən fikirləşirəm ki, çox önəmli bir məsələdir. Çünki insan inanmalıdır, yəni öz yaşadığı ölkəyə, məhkəməyə, polisə və digər orqanlara inanmalıdır. Və bu inam olmayanda bu insanlarda bir növ aqressiya çevrilir. Ümumiyyətlə onları inandırmaq ilkin mərhələdə çox çətin olur. 2020-ci ildə biz bir qrup hüquqşünaslarla birlikdə qərar verdik ki, pandemiya zamanı insanlardakı olan bu sosial problemlər, hüquqi suallarla bağlı elə bir platforma quraq ki, həm insanlar maariflənsin, həm də onlar bu sahədə pulsuz hüquqi yardım alsınlar. Ümumiyyətlə Azərbaycan Avropa Şurası ölkələri içərisində vəkillərin sayına görə ən aşağı pillədə qərarlaşır və bunun da belə deyək ki, bu da ona şərait yaradır ki, Azərbaycanda bəzən olur ki, 50 min şəxsə bir vəkil tutalım ki, və onun üçün də insanlar fikirləşirlər ki, vəkil xidmətləri bahadır, vəkil xidmətlərinə müraciət etdikdə onların vaxtları gedəcək, pulları gedəcək və onun üçün də belə ilk öncə hüquqşünas könüllülərdən ibarət bir komanda belə deyək qurduq. Və Sadə Hüquq platforması əslində ilkin ideya olaraq buradan start aldı. Sonrakı müddətdə biz fikirləşdik ki, hansı formatda, yəni necə bir format olsun ki, insanlar buna baxsınlar, insanlar bununla bağlı bizə müraciət eləsinlər. Və mövcud hüquqi yardım platformaları, belə deyək ki, Facebook, Instagram, TikTokda və digər platformalarda olan, biz onları analiz eləyəndə orada müəyyənləşdirdik ki, ümumiyyətlə orada paylaşılan dil insanların anlaya biləcəyi dildə deyil. Daha çox qanunvericilikdən çıxarışlardır və qanunvericilikdən çıxarışlar belə deyək ki, kifayət qədər çətindir, həzm olunması çətindir. İkinci bir faktor o idi ki, ümumiyyətlə insanın beyni bir şeyi, bir məlumatı aldıqdan sonra onu ən sadə dilə çevirib bizim belə deyək ki, beynimizə həkk elətdirir və biz onu o sadə formada anlayırıq. Bu ən çətin riyazi hesablamalar da ola bilər, kitablar da ola bilər və s. Və fikirləşdik ki, elə biz bunu insanlara asan dildə çatdırsaq, insanlar bununla bağlı öz hüquqlarını daha çox biləcək və əlbəttə ki, sualları olacaqsa da biz o suallara da cavablandıra biləcəyik. Və platforma yarandıqdan çox qısa bir müddət sonra əsasən bu storytelling formatı kimi belə deyək, daha çox belə hekayələr üzərindən hüquqi izah eləmə. Çox qısa bir müddətdə biz müəyyənləşdirdik ki, 10 mindən çox artıq bizim izləyicimiz var və bu izləyicilər hər gün artır və bununla bağlı bizə müraciətlər bəzən hər gün 30, 40, 50 müraciət gəlir. Və bu müraciətlərdə müxtəlif belə deyək ki, sosial problemlərlə bağlıdır. İnsanlar misal üçün hər hansı bir hüquqları ilə bağlı öyrənmək istəyirlər və yaxud da ki, cinayət hadisələri ilə bağlıdır. Və əlbəttə ki, ilkin mərhələdə bu bizim üçün kifayət qədər çətin idi. Çünki hüquqşünaslar həm bizdə az idi, həm onların vaxtları limitli idi. Məsəl üçün insanlar bəzən olur ki, gecə saat 2-də sənə yazırlar və yaxud da ki, Instagramdan yığırlar. Yəni o yığanda məsəl üçün təsəvvür edirsən, yuxudasan və kimsə səni gecə saat 2-də yığır və sən heç onu ümumiyyətlə ilk dəfədir görürsən, tanımırsan. Amma mən fikirləşirəm ki, bizim platformanın daha sonra belə sürətlə artmasının əsas səbəbi yəni bizim hüquqşünaslarda, komandada olan ümumiyyətlə bu istək idi ki, biz insanlara yardım eləməliyik, kömək eləməliyik, onlar öz hüquqlarını daha az bilirlər və əslində bu istək idi. Çünki digər tərəfdən yəni bu istənilən, yəni sən bir insana nə qədər pul versən də, nə qədər iş versən də fərqi yoxdur. Yəni bir insan gecə saat 2-də, 3-də vətəndaşların suallarını cavablandırırsa, bu deməkdir ki, burada təkcə pul və yaxud da iş faktoru deyil. Yəni iş saat 6-da bitir. Amma yenə də bizim hüquqşünaslarımız tutalım ki, bu işi 6-dan sonra da, axşamlar da davam elətdirirdilər. Çünki fikirləşirdilər ki, əgər 6-dan sonra onların sualları cavablandırılmasa, insanlar belə deyək ki, bir növ küsəcək, bəlkə də daha az bizi izləyəcəklər. Və növbəti mərhələdə belə deyək ki, bu suallardan sonra biz insanlar üçün artıq başladıq ərizələr, şikayətlər hazırlamağa məhkəmələrə. Bu həm də belə deyim ki, bu Sadə Hüquq platformasının həm də belə bir məncə əsas xüsusiyyəti var ki, bir insanlar ölkələrinə, öz yaşadıkları ölkələrinə, oradakı institutlara, qurumlara bağlılığı mən fikirləşirəm ki, çox önəmli bir məsələdir. Çünki insan
inanmalıdır. Yəni öz yaşadığı ölkəyə, məhkəməyə, polisə və digər orqanlara inanmalıdır. Və bu inam olmayanda bu insanlarda bir növ aqressiya çevrilir. Ümumiyyətlə onları inandırmaq ilkin mərhələdə çox çətin olur. Məsəl üçün bizə bir çox adamı biz tutalım ki, məsləhət gördük ki, gəl sənin şikayətini məhkəməyə hazırlayaq. O deyir ki, yox, Azərbaycanda məsəl üçün məhkəmə var və yaxud da ki, polisə şikayət edir, yox. Yəni bax bu tip problemlər çoxdur və insanların ümumiyyətlə dövlət qurumlarına, onların əmrlərinə, hərəkətlərinə inamı daha çox belə deyək ki, aqressiya formasında olur. Nəinki onlara müraciət formasında. Və bu bizim qarşılaşdığımız ümumiyyətlə çətinliklərdən biri oldu. Ancaq biz yenə də hazırladıq. Bəzi uğur hekayələri ilkin mərhələdə oldu. Məsəl üçün məhkəmələrə udurduq. Tutalım ki, bu yaxınlarda biz bir məhkəmə udduq. Deməli bir qadına bir kişi tərəfindən belə deyək ki, SMS lər var idi və o SMS-lərdə belə deyək ki, təhqir edici sözlər var idi və biz onu məhkəməyə verdik və qadın 3000 AZM belə deyək ki, kompensasiya uddu məsəl üçün. Və yaxud da ki, ünvanı sosial yardımla bağlı. Məsəl üçün indi bizdə Azərbaycanda belə bu proqram açılıbdı. Amma insanları müraciətə təşviq etmək çox çətin olur. Məsəl üçün biz onlara bildiririk ki, müraciət edin, siz bunu ala bilərsiniz. Onlar deyirlər ki, yox, onu sizə öz tanışlarına verəcəklər və s. Yəni bizə bunu kimdir verən və yaxud da ki, obyektiv araşdırılmayacaq. Yəni əlbəttə ki, belə hallar da olur, amma ilkin mərhələdə vətəndaşlar müraciət etməli idi. Məsəl üçün bizdə elə bir vətəndaş var ki, indi aylıq 450-460 manat ünvanlı sosial yardımdan ödəniş alır. Və bu bizim üçün təbii ki, çox yaxşı haldır ki, insanlar bu tip platformalar vasitəsilə, yəni təkcə hüquqi cəhətdən maariflənmir, həm də yaşadıkları ölkəyə belə deyək ki, identifikasiya olurlar, onunla bir bağlılıqları olur və fikirləşirlər ki, onlar da bu vətəndaş kimi öz yaşadıkları ölkənin bir fərdi, bir parçası olacaqlar. Təbii ki, əgər onlar vergi ödəyirlərsə, ödədikləri verginin qarşılığında müəyyən bir xidmət alacaqlar. Və bu bizim üçün təbii ki, yəni like sayına, follower sayına daha önəmli və mən fikirləşirəm ki, bizim gələcəyimiz üçün də önəmli məsələlərdən biridir. Digər tərəfdən əlbəttə ki, çətinliklərimiz də ümumiyyətlə bu platformanın ilkin vaxtlarına indiyə kimi ən böyük çətinliklərimizdən biri təbii ki, insanların sualları olur ki, məsəl üçün siz bu işi məsəl üçün niyə eləyirsiniz? Hansı səbəbdən siz belə bir platforma açıb işlədirsiniz? Məqsədiniz nədir? Ümumiyyətlə Azərbaycan kimi ölkələrdə mən fikirləşirəm ki, insanları biraz inandırmaq çətin olur ki, məsəl üçün sən bunu özün istəyirsən və yaxud da ki, bir qrup insanlar istəyir ki, insanlara kömək eləsin öz sosial problemləri ilə bağlı, məsələləri ilə bağlı. Yəni bu inandırıcılıq müəyyən bir vaxt alır. Sən gərək bir özünü isbatlayasan, bir brendə çevriləsən, insanlar inanırlar ki, həqiqətən də sizə müraciət edib müəyyən bir məsəl üçün ödəniş alacaqlar, harasa müraciət edib və yaxud da şikayətləri təmin olunacaq və bu çox önəmlidir. İkinci mərhələdə əlbəttə ki, bizim kimi ölkələrdə, yəni Azərbaycan kimi ölkələrdə hüquqi savadlılığın aşağı olması bu çox ciddi bir problemdir və bunu artırmaq üçün də bir platforma, yəni biz bir platforma açmışıq deyə insanlar birdən-birə savadlanmayacaq. Bunun üçün geniş, məsəl üçün televiziyalardan tutmuş sosial şəbəkələrə, yəni çox geniş bir spektrumda bir iş olmalıdır ki, nəhayətində insanlar anlasın ki, bəli, bizim də bu hüquqlarımız var. Və əlbəttə ki, sosial şəbəkələrlə bağlı biz görürük ki, yəni bir çox insanlar şikayət edirlər ki, oradakı kontentlər belə deyək ki, uyğun deyil, səviyyəsi aşağıdır, yəni bizim səviyyəmizə uyğun deyil və s. Və mən fikirləşirəm ki, bizim hamımız bununla bağlı şikayət edirik, amma bu kontent yaratmaqla bağlı təşəbbüslər çox azdır. Və elə sadə hüquq həm də bu kontent yaradıcılığı ilə bağlı təşəbbüslə çıxış edir ki, əslində biz də keyfiyyətli kontent ortaya qoyanda insanlar əslində ona baxırlar və insanlar onunla bağlı maraqlanırlar. Yəni biz elə fikirləşməməliyik ki, belə deyək ki, insanlar savadsızdır və ona görə də daha savadsız kontentlərə baxırlar. Əslində onların qarşısına bu tip kontentlər qoyulmur, çıxarılmır, az çıxarılır. Bu məşhur bir söz var ki, Napoleonun bir ifadəsi var. Deyir ki, mən fransız qəzetlərində nə olduğunu bilirəm, mənə ingilis qəzetlərini verin. Yəni elə Azərbaycanda belədir. Yəni hazırda
internetdə nələrin olduğunu insanlar bilirlər və onlara əlavə hansısa bir kontentlər verəndə onlar ancaq onun üçün maraqlı olurlar, baxmaq istəyirlər. Bundan sonra təbii ki, növbəti mərhələdə, sonuncu indiki mərhələdə biz artıq tutalım ki, bəzən olur ki, məsəl üçün hər hansısa bir belə deyək ki, özəl qurumlardan, dövlət qurumlarından müraciətlər alırıq. Bəzən olur ki, artıq siz fikir versəniz bir çox olur ki, nazirliklərin artıq video çarxları bizim hazırladığımız video çarxlara oxşayır və yaxud da ki, o kontentləri aparmaq istəyirlər. Çünki birbaşa hər hansı bir ağır bir məlumatı insanlara verəndə görürlər ki, ona ümumiyyətlə insanlar baxmaq istəmirlər, yorulurlar. Çünki insanlar məsəl üçün işləyirlər və işdən sonraki müddətdə daha çox bu platformalardan istifadə edəndə istəyirlər ki, əylənsinlər, biraz istirahət eləsinlər və onların aldıqları məlumat da o formada olmalıdır. Yəni ağır hüquqi mətnlərin onlara çatdırılması mən fikirləşirəm ki, yəni həmin işin effektivliyini ciddi formada öldürür. Və əlbəttə ki, daha böyük işlər görmək olar, daha çox insana çatmaq olar, daha belə böyük işlər görmək olar. Ancaq bizim fəaliyyətlərimiz mən görürəm ki, kifayət qədər həm də limitlidir. Bu limitli olmasının səbəblərindən biri də tutalım ki, mən baxıram ki, bütün ölkələrdə qlobal olaraq bununla bağlı startaplar var bu sahədə. Startaplar var, onlar orada üzv olurlar, bəlkə milyonlarla belə deyək ki, manat pul əldə edə bilərlər. Ancaq bizdə təbii çox təəssüflər olsun ki, bu QHT-lərin qeydiyyatı problemi və bu problemdən gələn nəticələrdən ötürü biz ümumiyyətlə bir qeyri-hökumət təşkilatı kimi o tip deməli müraciətlərə qoşula bilmirik. Məsəl üçün Avropa Şurasının, Avropa İttifaqının bununla bağlı bir çox proqramları var. Hətta müraciət edib insanlar biz oradan çox böyük maliyyələr də ala bilərdik, amma ancaq çox təəssüflər olsun ki, bu hazırda mümkün olmur. Və ümumilikdə mən onu da qeyd edeyim ki, biz görürük ki, xüsusən xaricdə oxuyan hüquq tələbələri və Azərbaycanda oxuyan hüquq tələbələrindən bizə bununla bağlı bir çox müraciətlər daxil olur ki, bəs biz sizə hansı formada kömək eləyək, bəlkə biz də insanlara hüquqi yardım eləyək. Və bu mənə əslində çox belə deyək ki, sevindirir ki, Azərbaycanda insanların bir-birinə kömək etmək istəyi, bu istək yəni əslində çox önəmlidir və bizdə hüquq tələbələrində ümumiyyətlə onlar öyrənmək istəyirlər, kömək eləmək istəyirlər və bu da bizim üçün əlavə bir stimuldur ki, əlavə bir yaxşı bir haldır ki, biz bəzən onlara öz platformamızda akses veririk, yəni onlar girirlər və daxil olduqdan sonra özləri istədikləri şəxslərə hüquqi yardım edirlər. İstənilən bir sahədə, kim istəyir əmək hüququnu bilir, o sahədə girib eləyir, kim istəyir nə bilim ünvanlı sosial yardımla bağlı və s. Ancaq əsas odur ki, bizdə insanlarda, xüsusən gənclərdə yardım etməklə bağlı bir mədəniyyət belə deyək ki, həm də formalaşıbdır. Onlar istəyirlər ki, insanlar kömək eləsinlər. Hətta xaricdə oxuyan tələbələr müraciət edir ki, bəlkə biz buradakı qanunvericilikdən araşdıraq, siz təklif edəsiniz ki, məsəl üçün xaricdə belə qanunlar var, bizdə də olsun. Yəni bu əslində onu bizə biruzə verir ki, fərqi yoxdur. Azərbaycanda yaşayan insanlar ümumiyyətlə əgər onlar xaricdə olub olmamasından asılı olmayaraq Azərbaycanla bir bağlılıqları varsa, istəyirlər ki, bu sahədə və yaxud da digər sahələrdə öz ölkələrinə töhfə versinlər, insanlarına töhfə versinlər. Və bu mən fikirləşirəm ki, elə bizim də həm də məqsədlərimizdən biridir və əsas məqsədimizdir. Və bunlar hamısı onu göstərir ki, gələcəkdə də bu tip təşəbbüslər, maraqlı təşəbbüslər olacaqsa da insanların bura cəlb olunmağı, onlardan hətta ianə formasında, yardım formasında nələrinsə alınması əslində çox da çətin bir proses deyil. Ancaq əsas odur ki, bu tip kontentlər, deməli, maarifləndirici postlar ortaya qoyulsun və bununla bağlı kimsə ortaya çıxsın və bu kontentlər qoysun ki, sonrakı dövrdə mən əminəm ki, istənilən bir sahədə insanlar, xaricdə yaşayan, Azərbaycanda yaşayan insanlar onlara fikir verəcək, töhfə verəcəklər.
Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.